37-ci səhifə. Sukun. Sukun hansı hərfin üstündə olarsa, həmin hərf hərəkətsiz, səssiz oxunur və özündən əvvəlki hərfə birləşdirilir. Sukunlu hərfə qətiyyən a, ə, i və u səsini vermək olmaz. Fətheli hərflə sukunlu hərfin birləşməsinə aid misallar. an ban tan than jan han khan ذن ذن رن زن سن شن صن ظن طن ظن عن غن فن قن كن لن من نن هن ون ين